Biz həmişə eşitmişik ki, əvvəl şorbalar, sonra quru yeməklər yeyilməlidir. Əksinə, quru qidanın üstünə sulu qidanı yediyimiz ama onun həzminə kömək eləyəcəkdir. Bəzən əhvalımızın qalxmasına səbəblər axtarırıq. Bəzi ağaclar bəzi yerlərə tumurcuqluyub hətta. Bu demək ki, əhval-ruhiyyəmiz yüksək olmağa bir səbəbdir bu. Novruz bayramı birlikdəlik, bərabərlik bayramıdır. Bayramı bizimlə bərabər keçirin. Salam əziz tamaşaçılar, xoş gördük sizi. Bayram günü də bayramınız mübarək ilk növbədə və bugün görürsünüz ki, fərqli məkanda biz verilişimizi davam elətdiririk. Təbii ki, bayramlar ona görədir ki, insanlar bir yerə toplaşır, xoş söhbət edirlər bir masa ətrafında həm sevinçlərini, bayram təbriklərini bölüşürlər, həm də təbii ki, ən gözəl naz-nemətlər məhz bayramda süfrəyə verilir və biz onlardan dadırıq. Amma çox vaxt onun sağlamlığımıza hansı zərərləri olacaq və yaxud da nəyi nə ilə yemək lazımdır, bax bunu çox təəssüf ki, unuduruq. Bugün də məqsədimiz budur ki, bayram süfrəsi arxasında əyləşib, həm bayram təbriklərimizi eşidək, həm bayramdan bolca danışaq, bayram süfrəsində nələr olmalıdır, onu bir göz önünə gətirək və onların zərəri nələrdir, bizə hansı fəsadları verir ki, biz üst-üstə qidaları yeyirik, təbii ki, baxmırıq, şirələri içirik və bayramdan sonra bir sıra mədə bağırsaq problemləri və yaxud da allergik reaksiyalar, bax, bunlar hamısı qaçılmazdır. Ona görə də mən tək yox, təbii ki, mütəxəssislərlə danışacağıq. Bugün qonaqlarımız var və iki qonağımız artıq yanımızdadır. Qeyd edək ki, Markal Resort and Spa'nın qida mütəxəssisi Famil bəy bizim stüdyamızda, daha doğrusu burada biz onların qonağıyıq. Sizi də salamlayıram. Və dietoloqumuz Nəzrin xanım bizim qonağımızdır. Sizi də salamlayıram. Xoş gördük. Bayramınız mübarək ilk növbədə. Bayramınız mübarək olsun. Və arzu edirəm ki, bizim kimi hər kəs belə bol süfrə arxasında əyləşsin. Amin. Və amma bir şey də var ki, bolluq həmişə sağlamlıq gətirmir, düzdür? Əlbəttə. Və istəyirsiniz siz də bir təbriklərinizi bizi izləyən tamaşaçılara, xalqa çatdırın. Sonra biz bir-bir qidalardan danışaq. Aha, Əhməd bəy, çox sağ olun. Ekibiniz çox sağ olun təklifiniz üçün. Buyurun. Mən də Markal Otel çox sağ olsun bizi qarşıladığı üçün, bir də gözəl süfrə açdığı üçün. Hər kəsin Novruz bayramını təbrik edirəm. Gözəl günlər, qələbə dolu günlər, biz qələbə çalmış bir xalqı. Bəli. Qələbə dolu. Bu bayram ona görə də daha doya-doya yaşamağa bizim haqqımız var və doya-doya yaşamağa, amma doya-doya yeməməyə. Bəli. Belə deyim, haqqımız var. Belə sözü verim Famil bəyə. Famil bəy də təbriklərini, yəqin ki var təbriklər. Əlbəttə ki. Birincisi sizə demək istəyirəm ki, xoş gəlmisiniz bizim Markal müalicə istirahət kompleksinə və fürsətdən istifadə edib Markal müalicə istirahət kompleksi adından Azərbaycan xalqını Novruz bayramı münasibəti ilə təbrik edirəm. Can sağlığı və siz demişsən bu müharibədə qələbə çaldıq və ölən şəhidlərimizə Allah rəhmət eləsin, yerdə qalan insanlara can sağlığı, uzun ömür qismət olsun. Famil bəy, biz əslində sizdən başlayaq danışmağa nəyə görə? Çünki bayram süfrəsini çox gözəl təşkil edirsiniz burada. Bəli. Məlum məsələdir, artıq göz önündədir ki, masamızın üzərində maşallah nazi neymət var. Əsasən deyirlər ki, Novruz süfrəsində 7 ədəd S hərfi ilə başlayan qidalar olur və bundan əlavə də kimin ürəyinə nə keçir, evdə nə yeyilirsə, kim hansı qidanı daha çox sevirsə və qonağa ən yaxşı nə təqdim olunursa, onların hamısı bayram süfrəsində olur. Bəli. Amma çox vaxt biz məsələn, bax elə mən başlayardım ağartıdan, hər birimizin Bəli. Qarşısında var, qatıq var, burada pendir növləri var. Biz bilirik ki, adətən biz nədən qorxuruq? Qida zəhərlənməsindən. Bəli. Çünki biz bolluca yeyirik, bəzən vaxtı keçən qidalar bizim orqanizmimizə zəhərlənmələr verir, düzdür? Bəli. Və adətən biz ənənəvi olaraq öyrəşmişik ki, zəhərlənmə zamanı ağartılardan daha çox istifadə edirik. Yəqin ki, mənimlə razısınız, düzdür? Bəli, bəli. Və amma biz onu bilmirik ki, bu ağartı məhsullarının da müəyyən qədər deyək ki, istehlak müddəti var ki, biz onu zamanından zamanı ötəndən sonra yesək bizim orqanizmimizə zərərli olaraq geri qayıdar. Bəli. Burada pendir çeşidləri var məsələn. Bəli. Düzdür, adətən indi insanlar buradakılar deyəsən kənd məhsulları. Bəli, bunlar sırf bizdə kənd təsərrüfatında, yəni belə deyək, qaymaqdır, şordur, nəhrə yağıdır, motal pendiridir, inək pendiridir. Bunlar sırf kənd məhsulları olduğu üçün bunlar qavlaşdırılmır. Yəni təbii ki, kənd məhsulları bizə belə gəlir və bunlar yəni qavlaşdırılıb, yəni xüsusi tərkiblərində dabavka olmadığı üçün bunların
belə deyək, müddəti az olur. Təbii ki, müddəti azdır. Çünki biz, məsələn, deyək ki, bu evdə hazırlanıb daha bəli. Faydalıdır deyə bunu günlərlə, bəli. Aylarla saxlaya bilməliyik. Əlbəttə ki. Nə qədər müddət ərzində biz deyək ki, bunları yeməliyik ki, bizə zərərli şəkildə geri qayıtmasın? Belə deyim də, mən Əhməd bəy, bizdə oteldə bunlar hər gün svejə olaraq kətdən gəlir. Bəli, bizdə yəni belə deyək, sırf Marxal otelimizdə 1-2 gündən artıq bunlar yəni qalmır da, yəni istifadəyə verilir. Belə yəni damaş ev şəraitində, yəni soyuducuda 5-7 gün müddətində yəni istifadə etmək olar. Etmək olar. Və bir şey var, biz hazır şəkildə aldıqda bu, məsələn, ağartı məhsullarının, onun üzərinə çox vaxt baxırıq, bəli. Biz son istifadə tarixinə. Və bu müddət bizə elə gəlir ki, məsələn, bir həftə müddətdirsə, biz bir həftədə, bir ay müddət, əslində bir həftə olmur, biraz uzun müddət olur. 20-21 gün. Bəli, 21 gün olur artıq, düz deyirsiniz. 21 gün olur, amma o qablaşdırıldığı halda qoyulan müddətdir. Çünki açıldısa, oksigenlə təmasda, artıq o elə bir ki, öz faydasını itirir. Ona görə də, bir də onu vurğulayan, indi başqa mövzuya keçəcək, yadımda düşmüşkən deyim, bu pindirdir, sütdür, qaymaqdır, tərkibi nədir? Laktozdur. Laktozdur, yəni süt şəkəridir. Süt şəkəridir. İpgilus da biz üstünə şirniyyatlar bayram vaxtı. Zaten şirniyyatın da içində süt və yaxud da qaymaq vardır. Şəkərdən, paxlavanın, qoğalın, hamısının tərkibində xamırı yoğurlarsan. Sözsüz ki, bizim deyək ki, o atributlardır, biri günəşi xatırladır, biri ayı xatırladır. Yəni, bunların hər birini biz mütləq süfrədə görməliyik. Görmək istəyirik. Ancaq yemək istəyirik, əlbəttə ki. Qəbul etdiyimiz zaman, istiyalak etdiyimiz zaman o heç də bizə o günəş təsirini verməyəcək deyə. Tamam başqa cür təsirlər verəcək. Artıq kilolardan bərabər sağlamlığımıza da ziyan verəcəkdir. Çünki nəyə görə? Plus karbohidrat, şəkər, adi, belə deyim, sadə şəkər, bəsit şəkər dediyimiz karbohidrat, bəsit şəkər dediyimiz şəkər tozu, pesox. Bəli. Sonra bayaq saydığınız kimi süd var tərkibində. Laktoz bərabərində artıq insan orqanizminin, belə deyim, ən başda qaraciyərin ödün gücü çatmır. Həzmə ödün gücü çatmır. Çünki tək onu qəbul etmir yaxı bayramda. Baxın, bəli. Daha nələr düzüblər. İpilusda bunlardan da artıq isti yeməklər var. Bəli, sözsüz. Buna hər şey var və hər şeydən biz zaman-zaman az-az danışacağıq. Danışmışkən, onda deyim ki, şirniyyatı demişkən, şirniyyatı əgər bayram vaxtı qəbul etmək istəyiriksə, səhər saat 12-yə qədər. Ən geç saat 2-yə qədər, bir də ki, yeməkdən 3 saat əvvəl. 3 saat sonra, çünki çürüntü yaratmaz. Asid ortamda, biz keçən səfərki verilişimizdə də bu haqda çox danışmışlar. Bəli, yəqin ki, xatırlayırlar, xatırlamayanları da bir daha deyək ki, mədə turşuluğu balansı var. Yəni, o balansı qorumaq lazım. Bərabərində, xeyrindən çox ziyan olacaqdır. Bəli. Və burada əslində salatlar var, Famil bəy. Bəli, bəli. Və bilirəm ki, əksər salatların tərkibində mayonez var, bəli. Və xama var. Bəli. Bunların hamısı qarışıq şəkildə təbii ki, qəbul olunur və onların da müəyyən bir müddəti var. Əsasən də ən az müddət qoyulan qidalar məhz salatlardır. Çünki bəli. Onların tərkibində o qidalar olduğuna görə, xama, mayonez olduğuna görə daha tez zəhərlənmə belə vurğulayım da, limon tərkibli, belə deyək də, kislata, limon tərkibli, mayonez tərkibli salatlar onların müddəti əlbəttə az olur. Yəni, 1-2 gün ərzində hazırlandığı anda yeməli. Bəli, o belə əgər, belə deyim də, Famil bəy deyini təsdiqləyəcək ki, restoran şəraitidir, ayrı-ayrılıqda tutalım ki, paytaxt salatını deyək. Əslində, paytaxt salatının, belə deyim, sezonu yeni ildir, amma biz qadınlar sevir ki, stolun üstündə əl qoymağa yer olmasın. Hansı qadın daha çox qoçaqdırsa, onun stolun üstü daha çox zəngin olur, bunu da eləyirik. Bu, hazırlandığı vaxtda yeyilməlidir. Amma bir şey var ki, paytaxt salatını, əlaxsus da mayonez qatılmış salatları çalışaq ki, bayramda qəbul etmək. Nəyə görə qəbul etmək? Orasında deyim, indi Famil bədə yəqin ki, müdaxilə edəcək. Çünki mayonezin tərkibi nədir? Çiğ yumurta. Bəli. Çiğ yumurtada, yumurtanın da bilirik ki, 40%-dən artığı nədir? Protein. Protein olmasına baxmayaraq, çiğ yumurtada o proteinin sovrulması, belə deyim, xeyrindən çox ziyanı olur, nə olur? Yumurta təkcə proteinə ibarət deyil, həm də ki, vitaminlərdən, yağda həll olan, suda həll olan vitaminlərdən. Yağda həll olan vitaminlər sovrulacaqdır bədənə, çünki yağlıdır.
Bəli, əlbəttə. İşte geldi onun için zeytun yağı da var. Mayonez bilirik ki, yumurta, çiğ yumurtadan bir de zeytun yağından hazırlanan bir şeydir. Hələ xoşbəxtlik orasıdır ki, o saydığınız iki ingrediyentdən hazırlanırsa. Yani orada süni nələrsə yoxsa. Bəli, təbiisindən də. Ona görə də yaxşı olar ki, üzr istəyirəm, sözünüzü kəsirəm. Yaxşı olar ki, yəni bu gün sosial şəbəkələrdə onun ev üsulu hazırlanma qaydaları var. Bəli, bəli. Əmin olaq ki, onun tərkibində təkcə yumurta, ağı və zeytun var özünüz hazırlayın. Çiğ yumurta biotin əksikliyi yaradır. Biotin dediyikdə indi bir çoxlarınız başa düşməyəcək. Təbii. Heç kimə maraqlı da deyil. Məsələn, mənə maraqlı deyil. Onun tərkibində biotin var, nə var? Mən onu yemək istəyirəmsə yeyəcəm. B7-ni bədəndə disiplin yaradacaqdır. Bu da nədir? Bizim sinir sistemimizin təməlini qoyan bir vitamindir. Yəni ki, belə çox sadə kimi görünən, çox dadlı görünən paytaxt salatı heç biz fikirləşmərik ki, bizim əsəblərimizə, sinirlərimizə bu qədər ziyan vura bilər. İpilustakı iltihabından danışmayaq ki, hər kəsində fikirləşəcək ki, bu bayramda bəs onda biz nə yeyək? Yəni, adi gün yeməyək, bayramda yeməyək, bəs nə vaxt yeyək deyək, suallar ünvalanacaq təbii ki. Amma biz ümumiyyətlə, sağlamlıqdan danışırıqsa, ümumiyyətlə, həyatımız boyu biz bunlara diqqət eləməliyik. Bəli, biz deyək. Tək bayramda yox. Bəli, biz sadəcə olaraq bayram günündə qidaların çoxluğuna üstünlük verdiyimizə görə bugün məhz çalışdıq ki, bayram süfrəsindən danışaq. Çünki biz bilirik ki, adi günlərdə indi bir növ, iki növ yemək olur. Əslində, yaxşı olar ki, birinci növ yemək, yəni sulu qidadan sonra daha çox ikinci növ quru qidalara keçilsin. Amma çox təəssüf olsun ki, indi hərənin evində bir cürdür. Bax, bu bizim, belə deyim də, keçmişdən qalan, amma ki, yanlışdır. Yanlış. Doğru bildiyimiz yanlışdır ki, birinci sulu qidalar, sonra quru. Əslində, bu da yanlışdır. Bu da yanlışdır. Birinci quru qidalarımız, sonra sulu qidalarımız. Əslində, biz elə düşünürük ki, məntiqlə, mədəmiz bir orada balans mühit yaransın bizə uyğun, sonra quru qidanı yedikdə isə o daha yaxşı həzm olunur, biz elə gəlir. Əksinə, quru qidanın üstünə sulu qidanı yediyimiz zaman onun həzminə kömək eləyəcəkdir. Çünki quru qidanın mədənin bağırsağını həzm etməsi biraz çətin olur. Ona görə o konsentrasiyanı yəqin ki, yumuşaldır. Bəli, bəli. Ona görə də quru qida, sonra sulu qidalarımız. Bir də ki, suyu əsla unutmayın. Təbii ki, suyu hər zaman içməliyik. Öncəliyimiz su olmalıdır, mütləq və mütləq. Bu bayramda da belə olmalıdır, bu adi günlərdə də belə olmalıdır. Yeməkdən 15 dəqiqə, 20 dəqiqə, yarım saat əvvəl. Mən deyirəm, 2 stakan, siz əgər 3 stakan içə bilirsinizsə, 3 stakan için bədəniniz tələb, mən demirəm ki, sudan disim, məcburən içməsinlər. Sizin ürəyiniz necə istəyir? Amma ki, indi havaların belə keçdiyi halda bir çoxlarımızın immun sistemi soyuq suya davam gətirəcək qədər güclü deyil. Amma ki, belə isti halda, ilıq halda deyirlər ki, ürək bulandırıcıdır. Ona görə də isti halda içmək, elə bir ki, çay içirsiniz. İpilus da üstünə limonla dadlandırsaq, limon olmasın, əgər içə bilmiriksə, adi suyu dadlandırsaq, o bizim üçün həm tərkibini zənginləşdirəcək, hansı ki, günün altında yetişmiş limonda, almadı. Aslında biz dedik ki, masanın üzərində bir çox qidalar var və paytaxt salatını vurguladıq ki, əsasən qışa xas salatdır. Amma istər-istəməz biz hər birimiz istəyirik. Nəzərə alsaq ki, bizim yəqin ki, mənzərədə tamaşaçılar qış görüntüsünü görürlər. Mart ayı olsa da, yaza biz qədəm qoysaq da, amma təbiət öz şıltaqlığını göstərir və bəli, qış abahavalı biz Novruzu qeyd edirik. Amma hər biri nemətdir. Tək ki, bolluq olsun, qar özü də bolluqdur, bol bərəkət, bərəkətli bayramlarımız, illərimiz olsun. Və qaydaq masamızın üzərinə. Biz burada təbii ki, danışdıq, mayonezli, xamalı salatlar üstünü təşkil edir, ağartılar var. Və bir də tərəvəzlərdən ibarət salatlar var. Və acə elə pomidor, xiyar özü, göyərtinin özü də yeməyin yanında veriləndə o həzmi yaxşılaşdırır və çox faydalı olur. Və yəqin ki, xüsusi qidaların yanında siz məsləhət görürsünüz, təklif edirsiniz ki, məsələn, zeytunudur, limonudur və yaxud da pomidor, xiyarıdır, göyərtisidir. Bunlar hamısı olsun. Yəni, bunlar mövsümünə uyğunmu tənzimlənir ki, tutaq ki, daha çox hansı qidanın yanında hansı verilsin, yoxsa fərqi yoxdur. Müştərinin istəyi də burada, gələn adamın istəyi də nəzərdə tutulur.
Mən onu vurgulamaq istəyərdim ki, əlbəttə ki, yeməyin, əsas yemək qonaq seçən zamanı ona uyğun, onun yanında olan soyuq qalyalantılara ya üstünlük verilir seçimində ki, məsəl üçün, belə deyək, bizə bildiyiniz kimi məşhur tanımış Şəki pitsinin yanında biz məsləhət görürük, məsələn, döyməc. Şəki döyməci bu, belə deyək, tuşməzə olur, o həm, belə deyək, kiminsə piti bildiyiniz kimi yağlı yemək sayılır və onun yağlılığına görə, bəli, təzyiqi balans. Bağırsaqda olan probiotiklərində yaranmasına, belə deyim, xeyirli bir şeydir ki, bu pitinin yanında həm təzyiqin ruhladığını normal saxlayır, həm də ki, probiotiklər üçün, mədə bağırsaq üçün çox qəşəngdir. Bəli, həm də təzə sıxılmış nar, belə deyək, şirəsi məsləhət görülür. Bir də əlbəttə ki, pitinin yanında, yəni turşu çeşidlərindən də ən çox seçimdə, yəni üstünlük verilir. Bunlar da faydalıdır. Soğan ən çox, məsələn, həzmi yaxşılaşdırır bilirik ki, pitinin yanında soğan və sumaq. Bəli, iki cür soğan verilir. Qırmızı soğan, bu bizim bildiyimiz, bir də sirkə soğan. Və sumaq, əlbəttə ki. Və sumaq da özü də yəni qan tənzimləyir. İndi biz Nəzrin xanımdan daha ətraflı bu tipin tərəflərini danışacağıq. Amma təbii ki, hər bir qidanın ətrafında bizim ağız dadımızın öyrəşdiyi xüsusi məzələr var, bəli, salatlar var və nəyi nə ilə yemək olar onu genetik kodlaşdırmışıq özümüzdə. Amma ola bilər ki, biz yanlışlar eləyirik. Bu, ona görə də biz Nəzrin xanımı dəvət eləmişik ki, o bizə ətraflı desin ki, biz məsələn, bayaq siz söylədiniz ki, məsələn, mən dedim sulu yemək, sonra quru yemək, siz söylədiniz, yaxşı olar ki, quru yemək, sonra əksin olmalıdır. Yəni, bunlar hamısı önəmlidir. Bax, Pamir bəy deyir ki, bütünün yanında biz soğan veririk. Yaxşı olar ki, yox, bu seçimdən asılıdır. Təbii, ağız dadına, dadından asılıdır, insanların seçimi. Soğanlar, soğan, yəqin ki, elə bir şeylər var da ki, soğan üstündən nar sıxırır, soğan, belə deyim, ləzzətli olur. Bəli. Amma ki, axşam saatlarında, çünki biz bilirik ki, axşam insulin daha çox salgılandığı zaman bədənin, belə deyim, çəkdiyini norma saxlamağa imkan verir. İpiluzdakı səni acıdırır, narahat edir bu. Ona görə də bu soğan da insulinini tetiklədiyi üçün axşam saatlarında bitkimizin yanında soğan olması daha yaxşı olar. Ümumiyyətlə, axşam saatlarında niyə demirsiniz ki, biti olmasa daha yaxşı olar? Biti belə deyim. Çünki biz bitini axşam saatlarında yiyə bilərik saat 6-da yiyə bilərsin. Bilirsiniz, hər kəsin qidalanması, belə deyim, iş rejimindən asılıdır, fiziki hərəkətindən asılıdır. Axşam saatlarında ola bilər ki, kimisi onu soğanla da yiyə bilər, qəşəng də onda siz nə yaxşı həkimsiniz, əgər 6-dan sonra piti məsləhət görürsünüzsə. Hər şey individual. Onda əsl bayram oldu həqiqətən də bizim tamaşaçılara və bizə. Çünki adətən biz qadağalar öyrəşmişik və qadağalar qoyulduqca da insan meyllənir o qadağalara əməl eləməyə. Qanunları qoyduğunuz zaman, bəli, fikirləşirsən ki, o qanunu pozum, amma bunu həyat tərzinə çevirir. Və alternativlər olmalıdır ki, yəni, heç bunu yemə, onu yemə, onu yemə, bəs nə? Amir, bən sözünü kəsdik. Diyetdə 1000 gün var ki, 1000 gündə əgər özümüz-özümüzü tənzimləyə bildiksə, birinci şəkəri, belə deyim, həyatımızdan silmək üçün 21 gündür, amma ki, həyatımızın tərzini dəyişmək üçün 1000 gün. 1000 günümüzü sərf etdiksə, həm o keçirdiyimiz vaxtda sonra heyfimiz gəlir ki, 1000 günümü mən xərcləmişəm, vaxtdakı zamandakı dəyərlidir. Sözsüz. Bunu hər şey dəyərlidir. Amma insan sağlamlığı ondan da dəyərlidir. Vaxt ümumiyyətlə dəyərli olduğuna görə, Famil bəyin də vaxtı bilirəm ki, dəyərlidir. Çünki o doğrudan da bugün bayram ərəfəsidir, işi çoxdur. Çox sağ olsun ki, biz onu razı saldıq ki, sizinlə də bir söhbətə başlayaq və bizi qırmadı, gəldi masamızda əyləşdi, bizə bir iki məlumat verdi. Buna görə də sizə təşəkkür edirik. Çox sağ olun. İşləriniz çoxdur. Bayramınız bir daha mübarək. Sizi çox saxlamayaq. İşlərinizin arxasınca gedə bilərsiniz. Təşəkkür edirik. Biz isə verilişimizi təbii ki, davam etdirəcəyik. Çox sağ olun. Təşəkkür edirəm. Yəni də deyirəm, xoş gəlmisiniz. Xoş istirahətlər sizə. Çox sağ olun. Deməli, bizim verilişimiz davam edir. Famil bəyi yola saldıq və qaldıq masanın üzərindəki qidalarla biz bərabər. Təbii ki, biz danışdıqda hər şeydən danışa bilərik, çünki qida məfhumu çox genişdir. Biz hər durandan ta yatana qədər qidalanırıq. Əslində, bilmirəm nə dərəcədə düzgündür. Əslində, qidalanmalıyıq, amma düzgün olanı qidalanmalıyıq. Ona görə biz bilmirik axı bəzən. Və biz əslində qidadan danışanda bura şirələri, suları da əlavə eləməliyik. Nəyə görə? Sulardan danışdıq ki, biz istər-istəməz ac qarına daha yaxşı olar ki, su qəbul eləyək, sonra yeməyimizə başlayaq. Düzdür, belə dedik. Amma bu rəngli, tutaq ki, şirin sular var ki, bunlar da bizim masamızın, deyək ki,
vazgeçilməzləridir. Çünki hər kəs istəyir ki, rəngarəng sular olsun, şirələr olsun. Tutaq ki, qazlı şirələr var, qazsız şirələr var və yaxud da ev üsulu hazırladığımız kompotlar var. Bunlar da bizə zərərlidirmi? Yəni, müəyyən qidanın üzərindən bunların içilməsi bizə zərər verərmi? Yəni, onları necə seçməliyik? Bəli, sizdə komfortdur. Hansı ki, Hamil bəyimkidə tərxundur. Tərxundur, sizdə də armutlu. Qazlı içkidir, bəli, bu da armut. Duşes dediyimiz armutlu içkidir. Deməli, nə qədər, belə deyim ki, təbii də olsa, içindəki etiketi təbillikdə yazılsa, tərkibində şəkər daha çoxdur. Təbii olsa belə şəkər daha çoxdur. Bu da nədir? Qandakı glikozanı artıracaqdır. Qandakı glikozanı artırdığı üçün də, belə deyim də ki, bizi şəkər xəstəliyinə bir addım itələyən bir şeydir. Bir yaş devrindən sonra da heç olmaz bu içkilər. Amma yenə də özümüzü saxlaya bilmiriksə, içmək istəyiriksə, bayaqki şirniyyatlarda vurğuladığım kimi günün birinci yarısında içə bilərik, amma ki, yemək yanında yox. Tək aldı, bir-iki qurtum, ki, nəfsimizi belə deyim, öldürmək üçün. Bəzən doğrudan da insanın gözü masada qalır. Məsələn, biz nə qədər desək də ki, onu yemə, bunu içmə, amma insan istəyir ki, bir bayramdırsa. Amma mənə ilə gəlir ki, əvvəlki kimi şirin içkilər, qazlı içkilər içilmir. Mənə ilə gəlir. Və ki, hər kəs marifləndiyi üçündürmü. Amma mən belə düşünürəm ki, bunların əvəzində biz daha təhlükəli üsul olan enerji içkilərinə üstünlük veririk. Enerji içkilərindən, son zamanlar keçən səfərdə danışmışıq ki, enerji içkiləri, belə deyim, ən qorxuncudur. Ən qorxuncudur ki, insanın gözün torlu qişasından, belə deyim, o görməni belə zəiflədir. Bədən müqavimətini, immun sistemi çöktürməyə o tərəfə dursun, asılılıq yaradır. Mən keçən səfərdə bunu vurğuladığım ki, tərkibində şirin olsa belə çin duzu deyilən maddə vardır ki, bu da asılılıq yaradır. Sonra tərkibində qarğıdalı bəhməzi deyim, şurubu deyim, bax, elə bir tatlandırıcılar var, rəngləndiricilər var ki, bu üstündə verilibdir, çox kiçik ştriflərdən də olsa verilibdir. Biz adətən oxumuruq aldığımız nəyəsə, üzərində nə var, tərkibində nə var daha doğrusu. Oxusaq bunu, oxumaq istəsək belə bunu adi gözlən baxılıb görüləsi bir şey. İndi hər kəsə smartfon, telefonlar var, onu yaxınlaşdırıb tam baxa bilər ki, yəni tərkibində verilibdir, amma çox kiçik ştriflərlə verilibdir ki, İnsanlar məlumatlı olmasın, amma belə biz marifləndiririk ki, məlumatları olsun. Yəni, bu qədər şeyləri marifləndirməmizə rağmən yenə də bunu edirlərsə, artıq oğulların öz seçimidir. Kim ki 100 il yaşamır, günah onun özündədir. Əslində, özümüzü günahlandıraq, amma bir növdə insan yaşayırsa, istəyir ki, bütün nazir nemətdən tatsın. Yəni, ona təqdim olunan hər şeyin dadına baxsın. Biz, yəni, mütəxəssislər də hər zaman biz təbliğat aparanda, marifləndirəndə də demirik ki, hər şeydə məhrum olun. Hər şeyin dadına baxmaq olar. Diyetoluq dedikdə adətən insanların beyninə bir şey gəlir ki, yəqin ki, o hər şeydən bizi məhrum eləyəcək ki, sən bunu yeməməlisən. Hər şeyin dadını bilmək yaxşıdır, hər bir şeyin dadını da bilmək dadına. Amma müəyyən miqdarda. Sənə uyğun olan, xəstəyə uyğun olan, sizə uyğun olan individual olmalıdır ki, xəstənin, misal, yiyirsən, təbin çəkir, ürəyin çəkir, bunu yiyirsən, amma qarşılığında sənə allergiya verir. Sözsüz. Allergiya verirsə, demək ki, sənin nəfsin istəsə belə bədəni bunu istəmir. Bədənin bunu istəmir, sən bədəninə qulaq asmırsan, nəfsinə qulaq asırsan. Bəli. Və ümumiyyətlə, nə qədər faydalı qidalar yanaşı olsa da, biz onun bir-ikisini yiyə bilərik. Bilirik ki, məsələn, zeytun öz yerində, növbəsində xeyirlidir, zərəri yoxdur. Və ya pomidor xiyardı xeyri var. Amma biz bayram günüdür deyə, məsələn, tərəvəz xeyirlidir, onu yiyək. Məsələn, güvərti xeyirlidir. Pomidor xiyarı olsun, bibar olsun. İndi yetişdirilmə yerini biz bilmirik, necə yetişdirilibdir. Mövsümünə uyğun deyilsə, daha yaxşı olar. Bir də ki, bir şey deyirlər ki, əvvəllər niyə bu qədər belə şeylərdə
zaten danışılmır da. Ki evveler niye yemekler bu kadar ziyanlı değil? Sağlam gıdalar vardı. Sağlam gıdalar vardı. Evveler bu kadar geni değişmemişti gıdalarımızdan. Evveler indiki kim değildi. İndi tutalım ki şeker buranın, çöreğin, paxlavanın da tərkibi glutendi. Adi diş pastasının da tərkibi glutendi. Biz gluteni oradan da alırıq, buradan da alırıq. Ama biz ona bilmirik. Ama bilmirik gluteni ki... Gluteni çox adam bilməsə də, indi insanlar var ki, onların allergiyası var və yaxud onlara çörəyi həkimlər əgər məsləhət bilmirlərsə, gluten adını buradan eşidiblər. Ama sən demə diş pastasında diş belə pastasının varsa, da tərkibində o bizim organizmimizdə bir adi, şəkildə kirir. Adi gizli şəkər, gizli şəkər bədənimizdə glikozanı qaldırır. Danışır xəstə mənə, deyir, doktor siz deyirdiniz ki, filan şey etməyin, filan şey etməyin. Mən onların çörək də yemirəm, şəkər də yemirəm, şirniyyatdan da məhrubam. Amma ki, məndə yenə şəkər düşməyib. Endokrinoloji problemi olan tutalım ki, xəstədən danışırıqsa. Bəs mən mağazadan alınma pomidor tomatından yeməyimi istifadə edirəm. Axı, pomidor tomatının içində də var. Şəkər. Hər yerdə var. Ona görə onun də biz... da içində var. Yəni, duzlu bildiyimiz bir şeyin də içində şəkər varsa, demək ki, biz bildiklərimizdən azaltmalıyıq. Bilmədiklərimiz zaten girir bizim bədənimizə, qəbul edirik. Bildiklərimizdən azaldaq ki, o tənzimi bədənimizdən... Bilmədiklərimiz bizə zərər verməz. Bəli, bəli. O tənzimi bədənimizdə tənzimləyə bilək, balanslaşdıra bilək, qoruya bilək. Nəzrin xanım, məsələn, masanın üzərində indi salatlar var. Birazdan indi bura yeməklər gətir, isti yeməklər gələcək və biz görəcəyik ki, əslində masanın üzərində bayram süfrəsində nələr olur və onların da biz danışacağıq zərərləri nələrdir, əslində nəyə yeməliyik, nəyə yox. Amma bu masanın üzərində deyək ki, salatlar var. Bax, biz hal-hazırda əyləşmişik və biz deyirik ki, təbii qidalanmalıyıq və bizə doğru olanı seçməliyik. Nəyi seçib yiyə bilərik hal-hazırda? Bax, hər şey var. Məsələn, məndən olsa hər şeyi yiyərəm. Yəni, bayram süfrəsidir. Və özümə bayram verirəm, həqiqətən də mədəmə. Bayram verərsiniz. Yaxşı, Əhməd bəy, özünüzə bayram verdiniz. Fiziki hərəkətiniz çoxdursa, belə deyim, o bədəndəki iltablaşmanı nəzərə almasaq, çəkini, tək formanı nəzərə alsaq. Gərə çoxlu tonqaldan hoplanaq ki, o enerjimizi görək. Tonqaldan hoplanmaq, gəzmək, yoxsa oynamaq, rəqs etmək, bu özü bayramdır, bayramda rəqs etmək. Bayram nədir? Bizim serotonin hormonumuz, zaten sevinirik deyə, xoşbəxtlik hormonumuz bədəndə daha çox ifraz olunur. Üzr istəyirəm. Bu özü də belə deyim, bizim maddələr mübadiləsinin sürətini artırır bir hormondu. Onunla bərabər endorfin, oksitosin. Bunlar hamısı sürətini bədənimizin sürətini qaldırır. Nəticə itibarilə əgər biz xoşbəxt bayram keçiririksə bir o qədər də xeyir olmaya, ziyanı olmayacaq. Yəni, nədən deyirəm? İltablaşmanı nəzərə almıram. İltablaşma tam başqa. Zaten iltablaşır. İltablaşmanın özünü də, belə deyim, xoşbəxt olaraq, belə deyim, hündür... Qalib gəlmək olaraq. Olur, olur. Hər şey ümumiyyətlə xoşbəxtliklə və insan gülərək, təbəssümlə və ona qalib gələ bilər. Əgər bədminləşsən, özün mənəvi olaraq, əgər özündə onu formalaşdıra bilməsən, hər şey insana zərər gələcək. Bəli, və bəzən qidalarda da psixoloji tərəflər var. Əgər biz fikirləşsək ki, bunu yedim və günlərlə fikirləşsək ki, bu mənə zərər olacaq, kökələcəm və yaxud da bu mənim filan orqanıma zərərlidir, biz artıq o deyirik, kainata mesaj göndərdik və istər-istəməz o bizə geri qayıdır. Hər bir şey də belə deyim də ki, mən kainata yaxşı mesaj göndərirəm, hər bir şey istəyim qədər yiyə bilərəm, yox, bu da heç də düzgün deyil. Ancaq bir şey var ki, yəni elmi tərəfini, tibbi tərəfini nəzərə alsaq, vagus sinir sistemi, bizim qulağımızın dibindən başlayan sinir sistemi, ən birinci bədəndə iltablaşan sinir sistemi, bədəndə iltablaşmağa başlayan sinir sistemi. Yəni ki, meyilli olana daha çox, yoxsa? Ən başda oradan başlayır, iltablaşma oradan başlayır. Ondan sonra bədənə paylanır. Yaxşı, o vagus sinir sistemi tutalım ki, ilk öncə təzə başlayıb da o iltablaşmağa, biz möhkəmdən gülərəkdən, möhkəmdən mahnı oxuyaraqdan, səsimiz oldu, olmadı, möhkəmdən mahnı oxuyaraqdan o sinir sistemin iltabını aça bilərik. Nisbətən də aça bilərik, lap belə deyim, daha çox
iltablaşsa belə nisbətən də bunları vəziyyəti yüngülləşdirə bilər. Yüngülləşdirə bilər. Vaqus mərhələdə də onu tamamilə. Bəli, bəli. Vaqus sistemi nəyin ki bizim daxili üzvlərimizə, tam bağırsaqlarımıza qədər. Nəyə görə deyirlər bağırsaqlar insanın ikinci beynidir. Həm də ki indi bu qədər qat-qarış yeməklər yeməyimizə rağmen mədəmizdə o çürümüş bir ortam yaranacaq. Bu ayrı bir şey. Plus da üstə gəldi ki, bağırsaqlarımıza da ziyanlıq eləyir. O deyirlər köp oldu, qaz oldu. Bunlar nədir hamısı? Biz necə ağza bir şey atırıqsa, bu ağızdan beynə siqnallar gedir də ki, sən bədəni hazırla. Ki mən sənə falan şey göndərim. Amma indi mən həm ondan da yeyirəm, ondan da yeyirəm, ondan da yeyirəm. Plus üstünə şəkər burada, paxlava da nə qədər siqnal ötürsün ki, mən falan şeyə beynə bədəni hazırla. Bir şey var da, mən istəmirəm ki, əslində tamaşaçılar bizim kimi masanın üzərindəkilərə baxa-baxa qalsınlar bayram günü. Çünki nədənsə qidalanmalıdırlar. Üç cür qidadan qəbul edə bilərlər. Bir şey deyim, sonra üzr istəyim, sonra davam edək. Masanın üzərində hər şey var tutaq ki, biz hər şeydən yedik. İl boyu biz özümüzü qoruyub. Bir gün özümüzə bu deyək ki, dırnaqarası bayram eləsək olarmı? Bir gün özümüzə dırnaqarası bayram deməyək, elə bayram eləyək ki, sonradan belə deyim, pişman olmayaq. Nə yiyə bilərik, onda qalmışdıq, siz söyləyirdiniz ki, nələri isə yemək? Hər şeydən yiyə bilərik. Misal üçün, bayaq dedim axı ki, saat 12-yə qədər və yaxud da 2-yə qədər şirniyyatdan yiyək. Şəkər, bura, paxlava, qoğal, hər şeyə yeyirik. Hamısından yeməyək də. Birindən yeyək. Əgər yeyiriksə də hamısından tutalım ki, az-az yeyək. Burada qoğallarımız... Sözsüz ki, hamısından biz insanın ümumiyyətlə gözü doyur, qarnı doyur daha doğrusu. Gözü doyur. O da keçən səfərdə danışmışdıq ki, daha çox çiğniyəriksə bunu, siqnal çatacaq bizə. Hansı ki, o leptinə, biz bilirik ki, mədəmiz ac olan zaman qrilin hormonu ifraz olur ki, mən acmışam, fiziksəl olaraq acam. Yediyimiz zaman... İnsulin hormonu ifraz olur ki, artıq doyduğumuz zaman leptin hormonu ifraz olur. Leptin hormonu da haradasa insulindən bir 20 dəqiqə sonra həmən-həmən ifraz olmur. Ona görə də bu 20 dəqiqə, nətər deyirlər ki, acmamışdan, tam acmamışdan süfrəyə oturaq, tam da doymamışdan süfrədən qalxaq. Bir həmişə insanın gözü süfrədə, masada qalmalıdır. Bəli, indi onu vurguluyordum ki, burada qoğalımız, paxlavamız bir o qədər də böyük deyil. Amma biz nənələrimizdə görmüşük ki, tam belə əlimizin içi boyda qoğallar, əlbəttə ki... Bu, bizə özəl olaraq porsiyalar biraz kiçikdir və yəqin ki, bu porsiyanı yemək birini, yəni hamısından bilir. Misal üçün, bir qoğal, bir paxlava yedik, yəni çox belə kiçik kimi görünür, deyirsən ki, çox sadə, çox naifdir. Bu, ağzınızı dadlandırmaq üçün hələsində yarım yesək necə olar? Bu, mənə heç bir şey eləməyəcək. Amma əslində, bu paxlavanın, böyük paxlavadan biraz balacadırsa, 450-500 kalorisi var. Belə yerdə deyirlər, bax, balaca boyu var, dam dolusu toyu var. Nələr edə bilər, nələr edə bilər. Bununla bərabər biz də yanda bir dənə də qoğal yediksə, bir 400 kalori də ona hesablayırsa 800 kalori. 800 kaloriya... Axşama qədər heç nə yemiyək onda, hə? Yox, 2 kalori itirək. Yox, yox. Sağlam insanlar norma olaraq kişilərin 2500 gündəli qəbul etmə, kalori qəbul etmə edə bilərlər. Qadınlarda 2000 kalori qəbul edə bilərlər. Deməli, 800-i biz belə bitirdik. 800, yəni. 400-400. Yəni, indi əgər bayramdır deyib, özümüzə biraz da... Bayram versək. Bayram versək, heç olmasa 4000-i keçməsək gün ərzində, bir də ki, onu yandıra bilsək. 4000 kalorini də rəqs edərəkdən, şənlənərəkdən, yürüyüş edə, bərabər yürüyüş edərəkdən, tonqaldan siz vurguladığınız kimi, tullanaraqdan, yallı gedərəkdən, ən gözəl tonqal başında bunu yandırmaq olar. Amma ki, olur ki, nəinki 4000 kalori, siz 10000 kaloridən danışın. Təbii ki, yəni biz belə hesablasaq, mən görürəm ki, çox kalorili yeməklər yeyirik. Yəni, bunlardan yeməklər də... Nəzər alsaq ki, hər kəs durub, məsələn, hərəkət eləmir. Biz bayramlarda masa ətrafında otururuq 4-5 saat. Hər şey yeyirik, sonra bizi yuxu tutur və birbaşa gedirik, çarpayda uzanırıq. Bizdə bir çoxlarımız belə deyim də... Bayramda dövlət bizə tətil verir ki, 8 gün, 9 gün və yaxud da bizdə belə deyim, bizdə bayram başlayır, mart ayının, fevral ayının deyirəm ki, ortasından, martın axırına qədər bütün çərşənbələrdə biz o paxlavanı, şəkər buranı, bütün çərşənbələrdə ay yarım şəkər bura, paxlava, plovu öz yerində, salatları öz yerində bunların hamısı olur. Amma biz bunu heç olmasa bir günlük etsək,
Və yaxud da iki gün yetsə bir... Mədəmizə də bayram vermiş bəli, olur. Bəli, bəli. Yəni belə deyək. İki dəfə, bir axır çərşənbədə, il axır çərşənbəmizdə bir də bayramda etsək. Əslində, bəli, bu da, daha yaxşı olar söyləmək istəyirsiniz. Əslində, belə baxanda biz pandemiya dövrü yaşadıq deyə, insanlar biraz o ünsiyyətdən uzaq qaldılar açığı. Yəni, süfrə arxasında toplaşmağa ehtiyat elədiyi, hamı bu virustan doğrudan da çox böyük zərbələr aldı. Ona görə də artıq yavaş-yavaş ki, vəziyyət stabilləşir. İnsanlar istəyir yenə də bir yerə, çox şükür. Həqiqətən bir yerə yığışırlar və istəyirlər ki, süfrə arxasında yığışsınlar, bir-birinə xoş sözlər söyləsinlər. Amma yenə də biz bu virusdan qurtarıb digər xəstəliklərə düçar olmaq bəli, istəmirik. Bəli. İstəyirik nəyə görə? Bax, Novruz bayramı ərəfəsində bütün bir çox yerlər, belə deyim, tətil etsə belə təcili yardım gücləndirilmiş iş rejimində olur ki. Bu yeni ildə də belədir, Novruz bayramında da belədir. Ki bu gücləndirilmiş iş rejimində olur ki, bu insanlar bilinir ki, qatıb qarışdıracaqlar və nəticə etibarilə xoşa gəlməz şeylər olacaq. Mədə bağırsaq sistemində zəhərlənmələr daha çox. Sonra bayramdan sonraki zəhərlənmələr biz öyrəşmişik axı ki, Novruz bayramında hər bir şeyi bişirək, səhəri günü indi bizə dediniz ki, plov da gələcək, o bayat plovu yemək, onun zəhərlənməsi. Bizə bayat plov gəlməyəcək. Bizə bayat plov gəlməyəcək. Təzə plov gələcək, amma əlbəttə ki, biz bu qədər yeyirik. Bax, bayaq söylədik, bu məzələri tutaq ki, salatları yeyirik və biz adətən ac olanda otururuq, düzdür? Və çörəklə yeməyə çalışırıq. Çünki acıq axı yeməyi gözləməyə hövsələmiz çatmır. İstənilən restoranda tutaq ki, harada otursaq, evdə də elə. Bir anamız, valideynimiz və yaxud da xanımımız kimsə o yeməkləri qızdırana qədər biz istəyirik ki, nəsə atışdıraq ki, o aclığımızı yatışdıraq, belə deyək. Və istərsiniz, biz salatlardan başlayırıq. Bir-bir, yavaş-yavaş, bir qaşıq hərəsindən yesək, çörəklə yesək, artıq o yeməyə yer olmur. Və bizi məcbur eləyir evdəkilər, valideynlərimiz, yəni yeməyi bişirən, əziyyət çəkən insanlar ki, mən əziyyət çəkmişəm, bu qədər, məsələn, pulov hazırlamışam, bəs bunun dadına baxmayacaqsan, biz də üzündən keçmirik, ay deyirik ki, bayramdır, sən də əziyyət çəkmişsən, yaxşı, bunun da bir dadına baxaq. Sonra bundan qurtarmır axı. Bəli. Bir dənə də yemək pişirmişəm, bunun da dadına baxmasan. Belə-belə-belə-belə artıq biz gördük ki, masadan qalxa bilir. Bayramda belə deyim, həm israf etməyək. Həqiqətən, israf çox. Bizim nəinki bayramlarımız, aldım. Toylarımız, yəni hər bir şey israfdır. Daha çox yemək pişirim, daha çox süfrəm daha çox zəngin olsun. Olsun, süfrəmiz də zəngin olsun, süfrəmizdən daha çox qəlbimiz zəngin olsun. Sözsüz ona əvəl. Görə də süfrədə zəngin olsa belə, misal üçün, evdə 4 fərd var və yaxud da daha çoxdur, 5-dir, 6-dır, evin xanımı 8 cür yemək pişiribdir. Sizin nə çox xoşunuza gəlirsə? Əslində, evin xanımlarına düşür, çünki onlar bayramı kimi keçirirlər. Bayramdan sonra keçiririk biz bayramı, həqiqətən. Özlərinə də istirahat versinlər, yazıqları gəlsin. Çünki doğrudan da o biz can sağlığından danışırıqsa, özlərini yüklüyürlər, bu qədər əziyyət çəkirlər. Yəni, fiziki olaraq bu qədər yükləmək... 8 cür yeməyi də bir günə də bişirmək mümkün deyil. Sözsüz elə. 2 gün əvvəlcədən başlanılır ki, mən bayramın filan-filan şeylərini bişirim. Tək özləri yox, ailədə bütün xanım fərdlər cəlb olunur həmişə. Bəli, bəli. Və o əslində... Bişən yeməklər belə bayrama çatanda artıq orada bayatlanmış olur. Bayatlanmış olmasa belə də, belə deyim, bayatlanmış olsa belə də, biz onu soyducuda saxlanmışıq. Soyducuda artıq nəm ortamdır. Nəm ortam olduğu üçün də biraz bakteriya vardırsa, artıq orada, belə deyim, daha nəm ortam olduğu üçün daha çox bakteriyaya məruz qalır. Biz onu tamından hiss eləməsək belə, bədənimizə ziyan vurmuş olur. Və yaxşı, deyək ki, həmən günü 800 cür yemək pişdi. Mən 800 cür deyirəm, 6 cür olsun, 5 cür olsun. Kimin hansı yeməklər xoşuna gəlirsə, çalışsın ki, bayram günü, lap bayramdan başqa vaxt olsun. Başqa vaxt olanda bir cür yeməkdən və yaxud da iki cür yeməkdən bəs olur. Xətir qalmasın deyə bayram günü, heç olmasa 3 cür yeməklə. Ki, qarışdırmadan. Bir də ki, yeməklərin tərkibini qarışdırmadan. Misal üçün, quş ətindən, toyuqdan bişibdirsə, çalışsın ki, o birilər də quş ətindən olsun. Yəni, eyni ət növlərini bir yerdə. Həm qoyun əti, həm quş əti, həm balıq. Novruzda məsələn süfrəyə bilirəm ki, balıq əti də təqdim olunur. Yəni, indi kim nə istəyir təqdim edir? Daha çox o zaman, histamin dediyimiz maddə var bizim bədənimizdə, deyir ki, varlığı bir dərd, yoxluğu bir dərd. Histamin daha az olduğu zaman
Hər bir şey insan bədənində, dəridə quruluq, saçın tökülməsi, yorğunluq, bunlar olur. Çox da olduğu zaman da ziyanlıdır. Bu zaman da allergik reaksiyalardan, histaminin çoxluğundan allergiya verir. O allergiya verənə qədər də ən öncə şişkinlik, qaz kimi, köp kimi. Biz zənn edə bilərik ki, nələrsə qarışdırdıq, qaz oldu, köp oldu. İpilusdakı üstündən qazı köpü götürmək üçün qazlı sular içiriksə, həmin o köp yaradan bakteriyalar o qazlı suyu da içib bizi belə deyim, lap köptürə bilər. Çox köptürə bilər bu histaminin çoxluğu zamanı. Buna görə də o histamini artırmamaq üçün bədənimizdə allergiya gedir. Allergiya verdikdən sonra artıq boyun, boğaz daha çox əllər, dirsəkdən aşağı, biləyə qədər, dizlər aşağıya gedir. Qırmızı ləkələr səpəcəkdir. Bu da nədir? Bizim belə deyim, qat-qarış etməyimizimdir. Bədəndə çürüyübdür, mədədə çürüyübdür, həzm oluna bilmir. Nəticə itibarilə nəinki mədə bağırsağın belə deyim, incidir, nəinki qaraciyəri yorur, nəinki öd ifrazı çatdıra bilmir, ifraz edə bilmir o qədər yağlı yeməklərin qarşısında, həm də ki, belə histaminin çoxluğunu yaradır. Sözsüz elədi, əslində məclislərin ən gözəl anı aşın gəlməsidir. Biz həmişə ona sevinirik. Bugün də çox sağ olsunlar, bizə təşkil ediblər. Əslində məclisə aş gələndə hamı sevinir. Amma biz bugün onun sevincli tərəfindən danışmırıq, düzdür? Daha çox zərərlərindən danışırıq. Amma hər halda düğünün özünün də yəqin ki, faydaları var, düzdür? Bəli, bəli, düğünün özünün də faydası var. Amma indi biz onu qəbul edəyiriksə, plov şəklində qəbul edəyiriksə, onun tərkibinə bilirik ki, kərəyağı vurulur. Sonra əgər indi bax qazmaq var da onun tərkibində. O qazmağın tərkibində yumurta var, ədviyyatlar var. Bax, ətri çox gözəl gəlir əslində. Bunu necə yeməyəsən? O məsələ var. Yemək olar. Biz bir tərəfdən deyirik ki, yeməyək. Amma bir tərəfdən də biz bayramı nəzərə alaraq deyirik ki, bacardıqca az yeyin. Yəni biz iki qaşıq, məsələn, bura plov qoyduq. Bu bizim gözümüzü qarnımızı doydurmasa da gözümüzü azdırsa doydurur. Bayram günü Novruzu plovsuz təsəvvür etmək mümkün deyil. Xüsusilə də səbzili plov. Burada daha məsləhətdir. Çünki göyərtilərlə olan plov daha çox Novruza xasdır. Bəli, lif də daha çoxdur. Vitamin də daha çoxdur. Amma ki, belə deyim, göyü töküb həmin altını söndürmək ki, O vitaminlər ölməsin. Vitaminlər bizə ölməsin. Lazımlı olan o vitaminlər, minerallar təbii ki, göyərtilərin tərkibində var. Amma biz göyərtinin tərkibində var deyə də, yəqin ki, onu da çox yeyə bilməliyik, hə? Göyərtilər bol yeyə bilər. Zərər verməz bizə. Zərər verə bilməz deyəndə ki, ödündə problem olan adamlara, xəstələrə, belə deyim, incidə bilir. Amma ki, göyü nə qədər çox yeyə bilərsiniz ki, enerji, kalori dəyəri çox aşağıda. Nə qədər çox yeyə bilərsiniz ki? Bəs doyumluluq hissi göyərtidə necədir? Var, tərkibi lifdir. Yəni, nə qədər çox yeyərsiz mənasında söylədim ki, yəni biz yetər qədər isə... Bəli, doyumluluq hissi var ki, doydurur. Çünki mədə doyur axı. Yəni, kalorisi çox aşağı, amma özü mədəni tam sizi doyduracaq. Ona görə də nəticə itibarilə bütün salatlarda, bütün yeməklərdə, yenə deyirəm, əgər ödünüzdə heç bir problem yoxdursa, dəmirdir, piritindir, tərkibi, yaşıl qidalara daha çox üstünlüyü veririk. Mütləq olmalıdır. Yenə deyirəm, əgər ödümüzdə başqa bir problem yoxdursa, mədə bağırsaq sistemində problemi olanlar üçün yaşıl tərəvəzlərin hamısı xeyirdir, göylər daha çox xeyirdir. Bir də onu vurğulayım ki, kəröz, bir də ki, cəfəri. Bunlar göylərin içində, bişəndə vitamini çox ölməyən göylərdir ki, bişdikdə belə onun vitamini ölməyəcək. Azərbaycan mətbəxində ən çox kərəviz, məsələn, doğaya səfirəmsə vurulur, hə? Məsələn, bölgədən asılı olaraq kərəvizi mən məsələn doğalarda görmüşəm, başqa kərəviz, hansı ki o soğana oxşayandı, türklərin kərəviz deyirlər, onlar o kök şəklində olur deyəsən, amma yaşıl sarımsağa da oxşuyur, belə deyəm. Biz indi hansından deyirik? Biz kərəvizdən danışırıq, cəfərinin bir növü kimi. Yəni, daha çox keşnişə də biz onu bənzədirik. Bəli, bəli. Eyni nəsil bitkilərdə, amma dadları fərqlidir. Daha tünt forması, cəfərinin daha tünt forması. O kərəvizi biz əgər qidalara əlavə ediriksə, deməli, onun vitamini daha gec ölür, daha çox faydalıdır. Əgər bişiririksə, daha gec öləcək cəfəridə və kərəvizdə, daha gec öləcək bişiririksə.
Məsələn, mən yediyim qidalar arasında daha çox dovğada onu müşahidə eləmişəm. Balıqda da çox qəşəngi olur. Balıqda onu yeməmişəm, yalan deyərəm. Balıqda da çox qəşəngi olur. Amma bu qədər faydalıdırsa, yəqin ki, onun bütün qidalara, bütün deyəndə ki, yəni dadlandırmaq üçün, yəni hansına uyğundursa, əlavə eləmək olur. Pilusdakı detokslar hazırlayırıq, hansı ki, kokteyllər hazırlayırıq. Cəfərinlən olur, kərözün özündən olur, dəmliyib içməkdə. Bu arada köpü də götürür, götürməsinə rağmen, ancaq ki, hamilə qadınlara biz buradan deyirik indi. Ola bilər ki, kimsə, hansısa xanım hamilə qadındır, bu yəni onlara olmaz. Təbii ki, hər şey normasında, qədərində yeməliyik. Mən çox ehtiyat edirəm ki, bax belə efirdən nəyisə bir şey deyəndə ki, kiməsə hansısa bir xəstəliyi olar, yəni zərəri olar. Sonra belə deyim, mən çox özüm çox pis olaram. Özünüzü günahkar edirəm. Bəli, bəli, ona görə də ehtiyat edirəm. Əslində, ümumiyyətlə, hər şeydə orqanizm fərdidir. Biz onu əvvəlcə deməliyik ki, yəni biz kiməsə zərərli olmayan şey, bayaq söylədik ki, histaminlər məsələn yüksək olan insanlara əksər şeylərə, məsələn, ola bilər ki, qırmızı meyvələrə, sarı meyvələrə və yaxud da tərəvəzlərə onlarda reaksiya güclü olar. Yəni, biz deyə bilmərik ki, mən tutaq ki, düz də bu aşırıdır, 1 kilogram pomidoru yeyirəmsə, digər də yeyə bilər. Yəni, bunlar nə qədər tərkibində vitamin də olsa, o insana əgər dərd verirsə, birinci saflığı varsa da, o məsələ uyğun olaraq biz hər dəfə çəkirik. Qədərində yesək, bizə zərərsiz olar. Və nəzərə alsaq ki, nələrinsə faydaları əgər bizə çatırsa, onu daha çox yemək məsləhətdir və faydalı şəkildə yemək. Biz dedik ki, bu, məsələn, biz plovdan danışaq ki, misal üçün... Siz danışın, mən dadına baxım olar. Buyurun, çünki tamaşaçılar deyəcəklər ki, danışırlar, özləri məsləhət bilmirlər. Plovumuz çox qəşəng görsənir, belə deyim. Ancaq bir şey var ki, hansı ki endokrinoloji problemi olan, şəkər xəstələri olan biz çoxlarına həkim icazə vermir ki, sən düyüdən plov yeyə bilməzsən. Yəni, bunu da edə bilərlər ki, bayram ərəfəsində bulqurdan plov edərlər. Eynən belə səbzi plov kimi bulqurdan plov edə bilərlər. Bulqur əslində düyüdən də daha faydalıdır, hə? Bəli, bəli. Kalori dəyərindən eynidir. Kalorisi eynidir. Yəni, dənli bitkilərdə kalori dəyərləri bir-birlərinə, belə deyim, yaxanda çox az fərqləri ola bilər. Necə ki, qara çörəkdən ağ çörəyin kalori dəyəri eynidir. Sadəcə tərkibinin lifinə görədir. Eynən bundakı kimi. Amma biz əksinə eləyirik. Biz elə bilirik, qara çörəyin kalorisi daha azdır. Yox, yox. Eynidir. Olmasına eynidir. Ancaq tərkibində lifinə görə qara çörək daha çox tox tutur bizi. Ağ çörək daha çox gluten olduğu üçün tox tutmayacaqdır. Həm də orada yəqin ki, kəpəhli çörəklərdə bəli, bəli. Tox tutacaq. Lif var. Tərkibində nəyin ki tərkibində lif çoxdur, belə deyim, lif nədir? Geç həzm olan bir şeydir. O sizi tox tutacaqdır, bəli, tox tutacaqdır. Pilus da tox tutduğu üçün qanda insulini də norma saxlayacaqdır. Bu, misal üçün, düyü deyək də, düyünü bişiriblər, kərəyağı, yağı bol, zaten nişastası düyünü çoxdur, nişasta daha çox düyüdür. İndi tamaşıqları, nə gözəl. Nişasta daha çoxdur, yağdan da birləşibdir, kalorisi. Deyək ki, 300 idisə qalxıbdır, 600-ə, 700-ə belə deyim. Amma bir qaşıqda yox, 6 qaşıqdan gedir söhbət ki, 6 xorək qaşığı bunun kalorisindən gedir. Bir qaşıqda daha azdır. Yəni, bunu yiyib doyacaqlarsa, inanmıram ki, amma bu qədər yiyib doysunlar ki, hə, mən doydum. Belə səbzi qovrulmalı aş zaten çox dadlı olur. Bəli, insan yedikcə yemək istəyir və bu da dadına baxdım, çox dadlıdır həqiqətən də. Və biz, mən indi məsələn yedim, bir qaşıq dadına baxdım və sudan istifadə elədim. Yemək arası su, suyun içilməsi. Yəni, biz həmişə deyirik ki, ac qarına içməliyik, düzdür. Düzgün mü elədim? Xeyr, düzgün etmədiniz, yanlışdır. Suyu yeməkdən zaten düyüdür, düyü də bilirik ki, şişəcək, suyun içində şişəcək, şişsə belə yenə şişəcək, bu da bizi narahat edəcək. Ona görə də nəticə itibarilə suyu, bəli-bəli, düyüdən öncə, düyü olmasın, bütün yeməklərdən öncə, elə bil biz bədənimizi təmizləyirik, ondan sonra yeməyə tam hazır vəziyyətdə hazırlayırıq. Və düyünün yanında turşu yaxşıdır. Bəli-bəli. Həzmi yaxşılaşdırır. Həzmi yaxşılaşdıracaqdır. Turşu dedikdə biz, məsələn, sirkə istifadə olunur onların tərkibində.
Məsələn, eləsi var sirkəsiz olur, sadəcə duza tutulur. Hansı daha məsləhətdir? Sirkə bilirəm ki, çox faydalıdır bizə. Amma yəqin ev sirkəsi, belə deyim, bildiyimiz, tanıdığımız bir yerdən bəli, almaq sirkəni. Məsələn, ailəmiz, analarımız hazırlayırdı. İndi çox təsir olsun ki, insanlar artıq tənbəlləşib və bir də elə ucuz, yəni münasib qiymətə təklif olunur ki, insanlar yaxşı, onu ala bilmirlər. İndi bilmirlər axı tərifini. Deyirlər ki, məsələn, onu mən tutaq ki, alma sirkəsi hazırlayıram. 10 kilo alma almalıyam, bunu təmizləməliyəm, bunu mən qızdırma prosesi getməlidir. Bu sirkə olana qədər yəni yaxşıdır. O çətin məsələdir belə deyək də. Asan yolunu mən deyim. Aha. Çox asan bir yolu ki, bizim üçün belə deyim, bağırsaq tərkibini, bağırsağın içindəki hər bir şeyi qoruyan tutma deyim. Hı-hı. Və bizim üçün xeyirli olan bir turşu tutma. Əgər biz tutmanı evdə özümüz, turşunu evdə özümüz hazırlayırıqsa, sirkəni də tanıdığımız yerdən ala bilmiriksə, bunu laktozu təmizlənmiş qatıqdan, laktozu təmizlənmiş qatıqdan, yəni onu da necə təmizləyəcək, qatığın suyundan süzürük, altda o yaşıl su qalır. Bəli, çox onu təzyiq xəstələri içirlər. O bəli, bəli, onun laktozu yoxdur, artıq belə deyim, tam mineral vitamindir. O aha, hansı ki, o süzüb atırsınız, o süzmə hazır. Faydalı yerinə atırıq deməli. Biz yaxşı yerinə atırıq. Atırıq və faydasız yerini yeyirik. Faydasız yerini, bəli, laktozu tam, belə deyim, süt şəkərinə oturub yeyirik. Ancaq ki, o yaşıl suyu saxlayıb, onunla bərabər turşularımızı qoyarıqsa, hardasa, belə deyim, yəni, sirkə əvəzinə onu tökürük. Sirkə də tökün, onu da tökün. Sirkə də tökün. Bəli, bağırsağımızın faydalıdır, çox, çox faydalıdır. Sanki mədə bağırsağın süpürgəsidir, belə deyim. Deməli, ki, təmizlənir. Nisbət fərqi yəqin ki, var burada. Elə bir ki, hardasa bir kiloluq kimi bir bankada, bir qabda tutmamızı qoyuruqsa, turşumuzu qoyuruqsa, bunu hər bir şey edə bilərik. Bu zaman yarım istakan kimi, hansı ki, o yaşıl su dediyimiz, qatığın suyu dediyimiz, süzmənin suyu dediyimiz, ondan istifadə edəriksə, tam özümüzə dərman kimi. Aha. Bunu hər bir şeydə, hansı ki, kebablar öncədən bastırma olur. Bax, o sözsüz sudan bərabər o kebablarımızı da bastırmaya içsək, yəni, həzmə kömək. Yəni, hər şey faydalıymış. Bəli, bəli. Kömək. Evdə adət elədiyimiz kimi, birini yeməmiş növbəti dəfə yemək artıq masamızın üzərindədir. Və yarpaq dolması. Yarpaq dolması. Əslində, yarpaq dolması mənim çox sevdiyim dolma növlərindən biridir. Amma onun haqqında elə şeylər eşitmişəm ki, bəli, amma yenə də sevirəm. İnanın ki, yəni inanıram ki, insanlar da belədir. Sevdikləri yeməkdən vazgeçmək biraz çox çətindir. Əgər bu bizim belə deyim, adətimizdə varsa, ənənəmizdə varsa yarpaq dolması bizim xalqımıza məxsus bir sözsüz yeməkdir. Biz bunu itirəsi deyilik ki, yerində, zamanında, misal üçün gün orta üstü yiyə bilər, amma yiyib yenə deyirəm uzanmaq, mən yatmadım ki, çünki bəzən xəstəyə deyirəm ki, yiyib yatmaq olmaz, yedikdən 2 saat sonra deyir, yox doktor, yatmamışdım ki, uzanıb televizora baxırdım. Yəni, yatmaq da deyəndə, yəni gözlərini yumub yuxuya getmək nəzərdə tutulurlar, amma getməkdə əslində belə deyil. Amma yarpaq dolmasını yeyib, kalorisi yüksək bir yeməkdir. Hələ mən sarımsaq qatığından yeyib. Düzdür, istəyir, mən kalorisini demirəm. Aha. Əsas məsələ bir siz nəyə deyirəm? Köpüyü yəni, qazı. Yox, onu da həzmi demirəm. Yarpağın həzm olunması. Həzmi, həm yəni, həzmi. O, çünki o heç vaxt deyirlər, ümumiyyətlə həzm olunmur. Yarpaq çətin həzm olan, lifi daha çox, belə deyim, bərk bir qalın deyək, lifi çox qalındır. Qalındır, bunun da xeyri var. Var. Bunun da xeyri var. Çünki mütəxəssislərin əksəriyyəti deyir ki, yəni onu yemək orqanizmə cinayət kimi. Yox, hardası. Bağırsaqlarımız üçün xeyri var. Çünki lifi möhkəm olan qidalar bizim mədəmizi, bağırsağımızı təmizləyir. Yaxşı biz çiynəyəriksə, pilus da üstündən laktozu az qatıq, laktozu az. Qatıqla yemək bəs doğrudur. Hə, doğrudur, pis deyil, yaxşıdır. Sarımsaq qatığına, sarımsaq özü də köpük qazı götürür axı. Onunla bərabər yeyəriksə, daha faydalı olar. Adətən deyirlər ki, indi qurmanlar, aşbazlar, mütəxəssislər deyirlər ki, yarpaq dolmasını cökə yarpağından məsələn dolma hazırlanır. Sonra bip dolması deyirlər, məsələn ona deyəsən. Və əvvəlikdir, səhv etməmişəm, o bitkinin adı, bəli, onun da dolması olur. Yəni, bunlar yarpaq dolmasından, yəni üzüm tənəyinin yarpağının dolmasından aha, daha faydalıdır. Bəli, bəli. Hansı ki, o siz dediyiniz dolmalar üzüm, bayaq vurğuladığım kimi, daha bərkdir.
həzminə görə bunu belə deyim də bir o qədər də məsləhət bilmirlər. Ancaq siz yaxşı çeynəsəniz, həzmi daha yaxşı olacaqdır. Ziyanlı yox, sizin üçün xeyirli olacaqdır. Amma əlbəttə ki, plovla bərabər dolma bu artıq olmayacaq. Onda bu masada olma. Yəni ona görə də çalışmalıyıq ki, qədərində. Olsa belə bayramdır deyib bir gün sadəcə 2-3 dənə atışdıraraqdan, heç kimin xətrinə dəyməyərəkdən belə etmək olar. Amma bir şey var da, bir israfçılıqdan danışdıq. Biz bunun hamısını bir günə niyə salırıq ki? Yəni bu gün bayramdırsa plovumuzu yeyək bir iki qaşıq. Zaten vurguladığım kimi ki bu Novruz bayramı ay yarım kimi çəkir. Azərbaycanda ay yarım. Hər çərşənbədə birini yeyəmək, hər çərşənbədə birini yemək. Bu 10 gün kimi tətilimiz olacaq. O müddətdə də gün gün təzə-təzə bişirib yemək, boyat etməmək daha yaxşı olar. Əslində bir şey də var. Bax, onu da həmişə mən deyirəm ki, məsələn, bayramda hər şey var. Amma insanın doğrudan da çox gözü doyur və heç nə yemək istəmirsən. Bayram artıq gedir, yeməklər yeyilir, yəni belə can dərdi deyə yeyirsən də. Sonradan adamın elə ürək istəyir ki, məsələn, bayramda olan o salatdan olsa yeyərdim və yaxud da dolmadan olsa yeyərdim, artıq gec olur. Onları istəmədən yemişik və orqanizmə zərərlərini artıq yetirmişik. Ona görə hissisə, deyək ki, mərhələ-mərhələ yeyilsə daha yaxşı olar. Bəli, gün-gün. Misal, bayram günü plovumuzu pişirdiksə, bayramın səhərsi günü, zaten bu bayramda hər kəs bir-birinə qonaq gedir. Bayramın səhərsi günü, obri günü, o qonaqlardan bərabər təzə-təzə pişirib yemək daha məqsədə uyğun olar. Paylaşmağı bacaraq, özümüzlə yanaşı hər kəsə yedizdirək ki, bizə çox kalorili porsiyalar düşməsin. Bəli, bununla bərabər bayramdan sonra da. Əslində mənə bildirirlər ki, yeməklər hələ gəlir, düzdür, adətən evdə də belə olur. Yəni, biz hələ bunları yeyib qutara bilməmişik. Düzdür, biz söhbət edirik və üzərində göstəririk. Amma doğrudan da biz bayaq söylədiyimiz kimi hələ iki yeməkdir. Kəbablar gələcək, indi biz artıq onları istəmirik, deyirik gətirməsinlər. Çünki doğrudan da bu qədər kalorili yemək artıq biz dedik ki, zərərli olur. Əslində bayramda yemək asandır, əsas bayramdan sonradır, düzdür. Bir də Əhməd bəy, onu vurgulayım, salatların özünü də yemək kimi qəbul etmək lazımdır. Mən onu deyirəm, yəni əvvəlcədən mən bayaq dedim, axı yeyirik, doyuruq. Onu yemək kimi qəbul etmək lazımdır ki, bu salatdır deyib, qaryan altıdır deyib, bunu keçmək olmaz. Salat kimi, bunu da yemək kimi qəbul edib, artıq biz burada 7-8 cür belə deyək ki, yemək nəzərdə tutaq. Üstə gəldə şiriniyyatlarımız da nəzərdə tutsaq, baya-baya bir kalorili bir süfrədir. Siz adətən yemək deyəndə tərkibində mütləq ət olmalıdır. Qafqaz millətləri ətəm eylidir. İsti yemək, soyuq yeməkləri, biz soyuq salatları, biz yemək saymırıq və tərkibində ət yoxdursa elə bir ümumiyyətlə günümüz keçir. Ət yoxdursa biz yemək yemədik. Yəni, belə sayın. Əhməd bəy, bunların hamısından danışdıq, yaxşı. Bunları eləmişiksə, bayramdan sonra neynəyəcəyik? Bəli, əsas məsələ. Bunlar bizə kalori olaraq. Təsəvvür edin ki, bizim yeməklərimiz gəlir, biz verilişimizin müddəti artıq yekunlaşır, hələ biz bunları danışıb yiyib qutara bilməmişik. Amma insanlar bunu gəldikcə yeyirlər, heç söhbət də yoxdur arada. Heç olmasa biz söhbətlə o toxluğu yaradırıq özümüzdə, bayaq söylədiyimiz. Belə signal artıq yedir. Amma insanlarda bu olmadığına görə çox təəssüf ki, çox yeyirlər. Yəni, doyma hissi artıq onlarda yoxdur. Bayramdan sonra, Birinci bayramdan sonra qalan yeməklərə qızdırım geyim. Bunları heç də tövsiyə etmirəm. Əgər qalmağını istəmirsinizsə, paylaşın qonşularınızdan, qohumlarınızdan, xərciniz də boşa getməsin. Savab qazanın əslində. Bəli, bəli. Acılardan, belə deyim, bayram günü bölüşün, həm savab qazanın, həm kimlərinizsə də qarnı tox olsun. Bu belə. Bir də bayram. Bəli, bəli. Yəni, sən evdə toxsan, qonşun acdırsa, onda nə bayramı? Qoy, hamı şənlənsin və hər kəs bayramdan bir nəsibini alsın deyə. Bayramdan sonra həmən tam aşağı kalori, əgər mən bugün 5000 kaloridən qidalanmışamsa, səhəri gün 600 kaloridən qidalana bilmərəm. Yəni, onu biz bilmirik. Yəni, biz nə bilək ki, biz 5000 kalori qidalandıq. 5000-dən bu qədər şeylər 5000-dən çox olacaq. Yəni, nəzərə alsaq ki, bunları bayaq biz 400 dedik ki, məsələn, paxlavada, şəkər burada varsa, indi təqribi olaraq insanlar artıq beyinlərində qurdular ki, biz 5000-dən yəqin ki, aşarıq. 5000-dən çox olacaq. 5000 kalorini. Biz səhəri günü 600 və yaxud da 1000 bu aşağı kalorinə qidalana bilmərik. Tədricən. Səhəri günü... Birdən-birə salmırıq. Birdən-birə biz pəs edirik. Birdən-birə olmaz. Yox, o bədənin özünə ziyan vurmuş olaraq. Ona görə də səhəri günü adi günki kimi, misal üçün bayramdan iki gün əvvəl necə qidalanırdınız?
yenə ətimiz də olurdu, belə deyim, yenə karbohidrat da olurdu, protein da olurdu, mineralın da olurdu, hər bir şeyin de olurdu. Yenə olsun. Amma bir 4 gün, 5 gün, bir həftə sonra orqanizmə istirahət verə bilər. Orqanizmdə ən çox yorulan da nədir? Qaraciyərimizdə. Bayram günü də həmişə qaraciyər yorulur. Heç kim 10 gün yeməyi kəsmir ki. O misalı pis də olsa başı kafazlı uşaq kimi biz yeyirik, güc ona düşür. Bəli, bəli. Biz yatırıq da, dururuq da, beynimiz yatır da, amma qaraciyərimiz həmişə fəaliyyətdədir. Bayram günlərdə daha çox fəaliyyətdə olur. Buna görə də qaraciyərimizə biraz belə deyim, istirahət vermək üçün bayramdan bir həftə sonra fasting diyet dediyimiz, oruç diyeti dediyimiz, bunu edə bilərik. Və yaxud da çox belə deyim, kalori cəhətinin aşağı olan, bax, olsun göy supu deyirik, göy şorbası. O dovğa məsələn, bayaq. Dovğa demiyyətdə, çünki tərkində laktoz var axı. Aha, o deməli olmur. Çünki biz göyərtili deyəndə ilk ağlımıza gələn, ən çox istifadə olunan bizim milli mətbəxin deyərdim, ən sevimli yeməkdir. Dovğa ağlımıza gələn. Göy borşu deyirik də, hansı ki, belə deyim də, zilyon borş deyirlər. Göy şorbası, adi, əgər ödümüzdə... Ətsiz ola da bilər bulyonunla, ətin bulyonunla da ola bilər. Çünki məsələn, bir gürcü yeməyi var, orada məsələn tərəvəzlərdir və içərisində ət də var. Məsələn, həm də çox da istiyoklu olur. Amma artıq o detoks xarakterli deyil. Əgər detoks xarakterli etməyi istəyiriksə, içində heyvansal yağ olmasın, heç bir heyvan, belə deyim, əti, yumurta, qatıq, bir günümüz elə olsun ki, yalnız tərəvəzlərdən özümüzü çox yüngül hiss edəcək. Onu da özümüz də hiss edəcək ki, çox yüngülük. Amma bir şey var ki, ödündə problemi olanlara, ödündə daş olanlara, qatılıq olanlara, süzməsi zəyib olanlara onlara aid deyildi. Daha çox, belə deyim, qaş düzətdiyimiz yerdə vuruq göz çıxardarıq. Buna görə də bu bizə lazım deyildi. Ancaq ödümüzdə heç bir problemi yoxdursa, qaraciyərimizi təmizləmək üçün kələm borşu olsun, kartof olmamaq şərtindən. Çünki zaten daha ağır kalorilər biz qəbul etmişik bir həftə əvvəl. Borşu bulyondan edə bilərik. Yenə deyirəm, ətin özündən istifadə etməyə bulyondan edə bilərik. Bundan əlavə... Yəni, çox güclü qidalanmalı deyilik, belə başa düşdüm. Yəni, detoks deyəndə, bilmirəm indi, bəziləri fikirləşir ki, süt detoksu deyirlər. Heç qəbul eləmədiyim bir şeydir ki, bu necə qaraciyəri təmizləyə bilər ki? Detoks edirik, biz bədənimizi detoks edirik. Süt detoksu, tərkibində laktoz, süt şəkəri, bu bizi təmizləyə bilməz. Yəni, bu yanlışdır. Yanlışdır, bəli. Doğru bildiyimiz yanlışdır. Ancaq yağlarımız yenə bitki yağından istifadə edəcək həmin günü. Daha çox zeytun yağından, zeytun yağında, bəli, saf. Bir də keçən səfər vurğuladığım kimi qazdan təmasda qətiyyən olmasın. Soyuq şəkildə, yəni qızdırmadan. Yemək, soyuq şəkildə yox, yeməyimizi bişirdik. Sonra altını söndürdük, içində zeytun yağımızı töküb istifadə edə bilərik. Bir də detoks dedikdə insanların ağına bu xüsusi mayələr gəlir hazırlanan. Kokteyllər. Kokteyllər daha doğrusu. İndi fərqli-fərqli adları var müasir dillərdə, amma kokteyl deyək ki, insanlar başa düşünür və yaxud da nə bilim, kompot şəklində bir şey deyək. Məsələn, cəfəri dedik biz limonatırlar içərisinə, yaxud da nanə ilə limon. Hər bir şey. Və yaxud da... Alma, limon, xiyar. Zəncəfil məsələn. Zəncəfil özü, darçın özü. Bir də onu vurğulayım, yaxşı yadıma saldınız. Bu bayram günləri çalışsınlar çaylarına bitki çay, yaşıl çay. Çünki maddələr mübadiləsini sürətləndirir. Mütləq yaxşı ki, onu yadıma saldınız, onu vurğuladıq. Bir də ki, darçın. Darçın qanda insulini səviyyədə saxlayır. Darçın çubuqları satılır da onu çay şəklində dəmliyib içmək yaxşı. Çay şəklində, çayımızın içinə də qatmaq olar ki, qanda insulinimiz tənzim qalsın ki, toz şəklində olan çubuğu daha yaxşıdır ki... Çünki o daha çox təmasda olmur heç nəylə, daha faydalı. Bəli, bəli, bəli. Çubuğu daha faydalıdır, qanda insulinimizi tənzimləsin. Biz hər gördüyümüzü istəməyək bu bayram vaxtı. Sözsüz elədi, bu bizdən asılı deyil, istəyirik, istər istəməz. Amma təbii ki, bayramda hamı bayram deyəndə ağla yiyib içmək gəlir, süfrə arxasında toplaşmaq gəlir. Amma istər istəməz, bunlar hamısı... Əhməd bəy, bizə zərər olaraq geri qayıdır. Bu düyünün tutam kalorisi çox, bundan bir qaşıq mən götürdüm, həmən qanda insulini qalxacaq. Amma mən o darçınlı çayı içirəmsə, o özü də onu tənzimləyəcək, bəli. Məsələn, biz indi deyirik, mesaj ötürürük.
kimsə aşı yedi, iki qaşı, üç olmaz. Onu deyəcəkdim. Qaşdı ki, həkim orada efirdə demişdi ki, onun üzərindən darşılı bir çay üstündən, hər şey yeməyin olmaz. Üstündən nəyin ki, meyvə olmaz. Biz keçən səfərdə bunu bəli vurğulamışdıq ki, meyvələr olmaz. Çürüdəcək orada, çaydakı heç olmaz. Nə qədər üstündən müddət sonra içək? Bir yarım saat sonra, çünki biz keçən səfərdə vurğulamışdıq, qulaq asanlar olmayıbsa, çayın tərkibində nə var? Tanin maddə var ki, o da nədir? İnsan unutkandır. Ötən dəfəkiləri yəqin ki, çox danışdıqlar. Tanin maddə var ki, çayın tərkibində. O özü nədir? Yığıcıdır, büzücüdür. Nəyin ki, mədəmizin özünü büzür, yığır, həm də damarlarımızı da büzəcək. Ya, nəticə itibarilə yediyimiz yeməyin vitamini, proteini bədənimizə sorulmayacaq. O asid ortamda qalacaq, o özü də çürüməyə yani, biz faydalı verəcək. Nəsə yirdik, amma faydasını görmək. Yəni, üstündən görmək. Mən darçın çayı içim, yeməyin üstündən. Biz yaxşı olardı ki, Azərbaycan xalqı çay süfrəsini, yemək süfrəsini ayırsın. Qonaq evə gəldi, özümüz gəldik, çay həmən üstündən yemək. Bəli. Və yaxud da yemək... Ya əvvəldən çay süfrəsi şirniyyatlarla, zəngin, tort, hər şey var. Yəni onu, məsələn, bayram deyiriksə, şəkər bura, paxlava öz yerində. Aha. Bunu biz çayla birinci içirik. Sonra yəni qonağı birinci biz çayla deyək qonaqpərvərliyimizi göstəririk. Heç də qonağa da yaxşılıq etmirik, özümüzə bəli də yaxşılıq etmirik. Amma indi adətimizdir. Adətimizdə əslində çox gözəl şeylər var. Onları biz bayaq söylədik ki, 3 saat mütləq ara verməliyik ki, biz şirniyyatla çayımızı içdiksə 3 saat ara verib 3 saatdan sonra yeməyimizi yeməliyik. İsti yeməklərimizi, salatlarımızı yeməliyik. Ancaq o 3 saatdan daha tez oldusa, o lazım olan siqnallar lazımı yerlərə ötürülməyəcək. Bir bəli də bir şey var. Biz xonça deyəndə orada, biz buğda da var, quru meyvələr bəli var, tərkibində. Yəni, biz ancaq zərərli şeyləri saymayaq. Yəni, orada faydalı olan şeylər də var, düzdür? Bəli, yəni, bəli. Buğdanın qovrulması özü bəli, çox yaxşıdır. Sonra faydalı olur mu? B17 vitaminidir. Aha. Yəni ki, onu yemək. Sonra indi Novruz bayramının əsas özəlliyi bu rayonlarda, regionlarda, bölgələrdə çox hazırlanır. Səməni deyirlər, halvası da olur. Bir də maye şəklində olur. Düzdür, onun dadı mənim hərçənd ki, xoşuma gəlmir. Yəni, içə bilmirəm onu. Amma nənələrimiz bunu çox yaxşı hazırlayır. Tək-tük artıq o yaşlı nəslin nümayəndəsi var ki, onlar qalıb onu hazırlayırlar. Belə deyim, çox qəşəng yerə toxundunuz, Əhməd bəy. Səməninin belə deyim, bu cücərmiş buğdadan bəli hazırlanır. Siz də bilirsiniz onu. Bəli, bəli. 2 gün suda saxlayırlar, sonra tənzif sərirlər, elə saxlayırlar ki, tam cücərsin. Tam cücərəndən sonra onu suyuna sıxırlar. O tam B17 vitaminidir. Hansı ki suda həll olan vitamin. İpilusdakı suda həll olduğu zaman əgər bədənimizdə xərçəng hüceyrəsi varsa, o xərçəng hüceyrəsinlə birləşir o suyun içində. Suda həll olan vitamindir. Xərçəng hüceyrəsindən birləşib xərçəngin özünə qarşı bir çıxan bir vitamindir. Qalxan funksiyasını daşıyır, yəni bəli, bəli. Yox, xərçəngin hüceyrəsinlə birləşir suyun içində. Özünə qarşı mübarizə aparır. Xərçəngin özünə qarşı, yəni xərçəngi yıxa da bilər. Güzel. Əgər bizim bədənimizdə xərçəng hüceyrəsi varsa, yəni ona belə də məhv edə bilərik. Aha. Əgər heç bilmiriksə. Bir şey də var, Nəzrin xanım, onu da deyim. Məsələn, biz onu bişirməsək, məsələn, o deyəsən Çində o adət daha çox var, onu cücərdirlər və soyuducuda saxlayırlar. Salatlara vururlar. Bəli, və yaxud da eləcə adicə deyirlər ki, məsələn, çox yaxşı bir şeydir. Bir qaşıq ac qarnına onu eləcə yemək. Ac qarnına mən heç bir şey tövsiyə etmək, sudan savayı, ac qarnına heç bir şey, ən birinci su, sonra bir 15-20 dəqiqə sonra bədəni nəyə istəyirsiniz? Yəni, ac qarnına dedikdə biz suyu nəzərdə tutmuruq, da adətən yeməkləri nəzərdə tutmuruq. Yəni, suyu içib, ondan bir 15 qaşıq bəs eləyər bizə yemək. İstəyirsiniz bir qaşıq eləyin, istəyirsiniz gün ərzində salatlarınızı eləyin. Həm yəni, ziyanı yoxdur nə qədər? Xeyr, ziyanı o baxır kimə. Aha. Bir də onu deyim, endokrinoloji problemi olanlara vardır. Çünki... Və gluten dedik, onun tərkibində var mı gluten? Bəli, bəli, gluten var, onun da tərkibində var. Çünki bir var ki, saf gluten, bəli, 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 adi, ağ undan olunmuş şəkər, burada paxlava, bu artıq saf karbohidratdır. Belə deyim, dəfələrlə rafinə olunmuş, glutenin özüdür bu. Ancaq ki, hansı ki o buğdanı cücərtmişik, orada artıq lifinlə bərabərdir. Orada artıq, əgər belə deyim də, geni dəyişməyibdirsə, indiki buğdaların da axı geni dəyişir, bir torpağı, yəni laf keçmişdə belə olubdu ki, torpağı bir il əkiblər, iki il fasilə veriblər, üç il fasilə veriblər, dincəlməyə verir. Amma indi belədir ki, torpağı hər il əkildiyinə görə herbisid, pestisid, bu gübrələr daha çox verildiyi üçün buğdanın da geni dəyişir.
Yani onun bizim elimizde olmayan yine de fayda vermez bize. Vermeyebilir yani. Artığı elbette ki fayda vermeyebilir. Her halde biz yine ama her halde aldıkta... ağ ondan daha hayırlıdır. Ağ çörekten daha hayırlıdır. Onu da aldıkta yani kentten bir diye ki emin olduğumuz bir insan yok, olmasa. Artık bunu belə deyim de kentte yaşayanlar da o işte məşğul olan, onların yani, özündən asılı olmayaraq modern həyata uyğunlaşmalıyıq. Yani bu belədir. Bu bizdir. Artık belə olduqdan sonra biz ona heç kim heç nə edə bilməz. Bir de Nəzrin xanım, püs də, iyi də, sonra aha, nə bilim, deyək ki... çərəzlər. Çərəzlər. Yəni aha, bunlar özü də faydalıdır. Bəli, bəli. Yəqin ki, bunlar da... Məsələn, biz çay içən zaman çox vaxt deyirik ki, çox yaxşı biz tutaq ki, bayramdan sonra detoks edirik, yaşıl çay içirik. Aha. Onunla bu... Yanında edə bilərik. Çünki bitkidir, tərkibindəki yağda həll olan vitaminlər də K-dır, Y-dir. Çünki sevməyən ola bilər ki, məsələn, yaşıl çayı sevmirəm, onunla dadlandırırım. Yanında, bəli, bəli, edə bilər, yaşıl çayın yanında edə bilər, tərkibindəki K vitaminidir, Y vitaminidir, bu bərabər D də vardır ki, hı-hı, hansı ki deyirik ki, vaxtımız çox azdır, yoxsa çox şeylər danışmaq olardı ki, D-dən K-nı bərabər bədənə qəbul etsək, bu zaman yaxşı sovrulma baş verəcəkdir. Həm D-nin özü üçün, D-2-nin D-3-ə çevrilməsi üçün K-dan bərabər. İndi hansı ki siz vurguladığınız o çərəzlərin tərkibində həm D vitamini vardır, həm də ki K vitamini vardır, Y vitamini vardır ki, bu özü də çox bizim faydalı bədənimiz üçün faydalıdır. Detoks etdiyimiz zaman günümüzün bir gününü və yaxud da həftəmizin iki gününü detoksa ayırdığımız zaman onlar yaşıl çayımızın, adi qara çayımızın, kofemizin yanında olabilir. Və bəli, bir də yumurtalar var, rəngli yumurtalar. Bəli. Bunlar da bayramın atributlarıdır, vazgeçilməz atributlarından biridir. Və yumurta döyüşmək bizim ən sevimli bəli, məşğuliyyətimizdir bayram günlərində. Bəli, bəli. Və çox vaxt ucuzan adam yumurtanı soyub yeməlidir. Belə bir qayda var. Yəni, aha, bu nə dərəcədə sağlamlığa zərər verdiyindən daha çox, bizə o ucuzan şəxsin yumurtanı yeyəcəkmi sualı daha çox bizi düşündürür. Bilirsiniz necə? Yumurtanı da boyamaq, amma çalışdığımız qədər təbii boyadan istifadə etmək. Zaten bunu da daha çox uşaqlarımız edir. Gələcəyimizi qorumaq naminə daha çox təbii. O vaxt təbii... məsələn soğan qabığı ilə yumurtanı elə boyayır. İndin özündə də mən öz evimdə soğan qabığından keşniş, kərözün, özünün yarpağı aha, çox da qəşəngdə belə alınır. Yəni bilirəm də ki, uşaqlar üçün xeyirli bir şey olur. Yəni, çalışsınlar ki, amma yeməsinlər. Yəni yumurtanı yesələr bir dəfə döyüşsək, 4-5 yumurta yesək. Yox, tutalım ki, uşaqlar da döyüşüblər, belə deyim. Bu səhər üstdə təsadüf edirsə, belə afiyetlə yumurtalarını yeyə bilər. Amma bir də onu deyim ki, yumurtanı saxlayıb, bugün mənim xonçamda qaldı, sabahlarıma səhər burada bişmiş yumurtadır. Yox, o artıq köhnədir. Yumurtanın da zəhərlənməsi, zəhərlənmədən danışmışkən vaxtımız çox azdır. Yəqin ki, spirtli içkiləri də nəzərdə tutaq ki, bayram günləri spirtli içkilər qəbul olunur. Bayram günləri daha çox spirtli içkilərdən zəhərlənmə olur. Çalışsınlar, belə deyim, nəzər salsınlar, fikir versinlər ki, qablaşdırılmasına rəngi dəyişməyibdirsə, bulanıq kimi deyilsə, qapaqları... Spirtli içki içərək yediyimiz qidanı zəhərlənmiş olmuruq mu? Qaldı ki, zəhərlənmiş oluruq. İpilusdakı üstünə əgər spirtli qidanın özünün tərkibi düzgün deyilsə və yaxud da oksigenlə çox təmasda olubsa, qapaq yaxşı bağlanmayıbdırsa, belə deyim, tərkibi dəyişibdirsə, bu özü daha də daha çox zərərli olacaq da onun belə deyim zəhərlənməsi ölümə qədər gətirib aparır. Hı. Yəqin ki siz özünüz də bilirsiniz. Bəli. Ona görə də çox ona görə məsləhət bilmirik. Nəzrin xanım, əslində bu qidalardan ayrı-ayrılıqda danışsaq çox vaxtımız gedir. Bir də onu vurğulayım. Artıq çox qısa çünki 7 vaxtımız. Kişilər üçün 30 qramdan artıq spirtli içki olmamalıdır. Qadınlar üçün, mən bilirəm Azərbaycan qadınları bir o qədər, qadınlar üçün də 20 qramdan artıq olmamalıdır. Biz tərəfdarıyıq ki, əslində... Olmasın iç. Bəli, olmasın. Bəli. Və siqaret olsa də burada vurğulayaq. Olsa belə dəyərli deyil. Siqaret çəkmək özü də... Yəni siqaretdən heç danışmaq istəmirik. Siqaret... Olmasın da danışmışıq. Həyatımızda. Bugün çox əslində mövzuya toxunduq, qidalardan danışdıq. Vaxtımız da çox məhduddur. Təşəkkür edirəm sizə gəldiyinizə görə. Mən təşəkkür edirəm. Və Marxal Resultan Spa'nın kollektivinə təşəkkür edirik ki, bu şəraiti yaratdılar bizə və doğrudan da bugün çox gözəl bayram süfrəsi ətrafında həm faydalarını dediyi, həm zərərlərini dediyi hər kəsə can sağlığı arzulayırıq. Can sağlığı birbaşa qidalanmayla da olur. Bəli, və qidamızdan, ruhumuzdan. Bəli, ruhumuzdan. Aslında ruhumuzu təmiz saxlayaq, orqanizmimizi sağlam saxlayaq. Çünki bizə əmanətdir və sağlam olaq ki, bizi yenə də izləyə bilək. Təşəkkür edirik sizə də, tamaşaçılara da. Siz sağ olun. Bayramınız bir daha mübarək.